Bu gördüyünüz ağacları bir gecədə kəsiblər. Səhər durduq ki, bu ağaclar yerində yoxdur. Mən ona sual verdim ki, burada ağaclar vardı, haradadır? Deyir, nə ağacları? Cəmaat özü kəsib, mən kəsməmişəm ki. Dedim, cəmaat gecə vaxtı gəlib bar verən ağacı kəsməz axı. Müxtəlif meyvə ağacları vardı. Fındıq ağacı, nar ağacı, üzüm, zoğal, zeytun, gilas. Sonra da hansı? Alma, heyva. Armud, heyva. Yəni, bütün meyvə ağaclarından vardı. Burada gözətçi deyək də, mühafizətçi çıxır, hər axşam burada dayanırıq ki, gəlib təzədən ağaclara ziyan verməsinlər, hər axşam olur. Sonra yəni buranın yəni dağılmamağı üçün iftarımızı da hətta burada açırıq. Çay burada qaynadırıq, çay qoyuruq, hamı oturur, kişilər, qadınlar, gündəlik iş görürük, ağaclara qulluq edirik ki, yəni gələn olmasın. Hətta belə qıraqdan kimsə gəlir, əlində bir sənədlə keçir, bəlkə də ora aid deyil. Yəni ondan biz xoflanırıq, gedirik üstünə ki, niyə görə siz kimsiz, siz nəsiz, belə açsın, baxırıq ki, yəni görür bura aid olan bir sənəddir yoxsa yox. Əçəyin içinə qalır. Bunlardan lüboyu bir adam gedib oradan 3 dənə ağac kəssədi ya 2 dənə şamdan kəssəydi, onu çoxdan içəri basmışdılar. Oca damda yatırdı. Bir də onlar buranı hasara alanda 141 dənə xırda ağac yox ha. Böyük-böyük ağaclar. Saymışdım. O ağaclardan biri də yoxdur burada. Necə bu adamı tuturlar, səbəb nədir? Hər axşam biz gəlirik burada, hər axşam otururuq, söhbət edirik, iftardan sonra çay içirik, bəzən də iftarımızı yenə də burada açırıq. Ona görə, baxın, samavar yenə orada qaynanılır. Bugün uşaqların bayramıydı, axşamdan bəzədilmişdi hər yan. Səhər bayram mahnılar qoyuldu uşaqlar üçün, uşaqlar üçün. Hamı öz vəsaitinə şirniyyatlar hazırladı, şirniyyatlar bişirildi, gətirildi, uşaqlara paylanıldı pulsuz. Mənə çəkmə, yalan deyir. Mən izvesin olmuşam da, hamı mənə çəkir. Burana... Patoginisin sən də, dua etmədim. Ağır daşla qoyulmalıdır, lazımdır. Bir də o böyük ağac var. Böyük gövdəli bu tərəfdə var. Onun onu kimi gözəl ağacı yoxdur. Çox gözəl ağacı. Onun altında yansan, 5 dəqiqə yansan, adam o qədər gözəl istəyir, o qədər təmiz hava onun altında, inanın. Amma bu yox, bu axma ağacı. Bu havaya pambur püskürür və allergiyə verir. Çox bu bir şey. Amma o başdakı, onlar çox gözəl təmiz ağacdır. Gələn bir vaxtı qaşan görür, əla olacaq. Yorulublar da səhərdən burada. Hə. Orucuz deyəm. Bugün də hava çox istəyəcəm. Bu vaxta qədər hər il mübarizə aparmışıq. Hər il dəfələrlə, özə hər ildə eyni vaxtda yaz vaxtlarında mübarizə aparmışıq. Hər dəfədə bizim xeyrimizə həll olunub. El olur ki, yoldan keçən insanlar da öz ciblərindən pul verirlər ki, ağac alın bizim dadımızdan burada. Yəni, biz də nəsə bir köməkliyə eləmiş olaq. Ancaq biz əsas bu ağacı məhv eləyənlərdən onların cəzasını istəyirik.